Köke adam. Biri var idi, biri yok idi. Köhne balacı evde koca bir nene öz eriyle yaşayırdı. Bu cütlüğün uşaqları yok idi. Onlar özlerini tənha hissedirdiler. Bir gün nene qərara geldi ki, kökədən adam bişirsin. Ay kişi, mən bugün kökə adam bişirəcəm. O her bir şeyi hazırladı. Sonra səliqə ilə yağı da ərzaqlarla qarışdırıb xəmir yoğurdu. Və çox gözəl kökə adam düzəltdi. Ah, necə də qəşəng kökə adam alındı. Elə indi onu pişirəcəm. Nənə kökəni pişirmək üçün sobaya qoydu. Bir qədər gözlədikdən sonra o yenə də sobaya yaxınlaşdı. Çox ləzzətli qoxuyur. O kökəyə saç və ağız da çəkdi. Konfetlərdən kökəyə göz, gilastan isə düymələr düzəltdi. Tam hazır olandan sonra kökə adam hoppanıb ayağa qalxdı. Nənə kökə adamı qaçan görəndə çox təəccübləndi. Məni yemə! Dayan, dayan! Məni tutmaq istəsən, sən dalımca qaç, amma tuta bilməzsən, qalacaqsan aç. Nənə onun arxasıyla qaçsa da, heç cür tapa bilmirdi. Kökə adam isə elə hey qaçırdı ki, qaçırdı. Kökə adam qaçarkən, inək onu gördü. Sənin necə də dadlı qoxun var, nə yaman yeməlisən. Mən qoca nənədən qaçmışam. Və sənin kimi qombul inəkdən də qaça bilərəm. Dəqiq qaça bilərəm. İnək kökə adamı təqib eləməyə başladı. Amma kökə adam daha da tez qaçırdı. Məni tutmaq istəsən, sən dalımca qaç. Amma tuta bilməzsən, qalacaqsan aç. İnək nənə ilə birlikdə kökə adamın arxası ilə qaçdı. Ancaq onu tuta bilmədilər. Kökə adam qaçmağa davam edirdi və tezliklə qaçdığı yolda donuza rast gəldi. Sən necə də dadlı görünürsən. Səni elə indi yemək istəyirəm. Nə qədər istəyirsən, cəhd elə, çirkli donuz. Onsuz da məni tuta bilməyəcəksən. Mən qoca nənədən qaçmışam. İnəkdən qaçmışam. Səndən də qaça bilərəm. Məni tutmaq istəsən, sən dalımca qaç. Amma tuta bilməzsən, qalacaqsan aç. Donuz da nənə və inəyə qoşularaq kökə adamı təqib etməyə başladı. Amma donuz da onu tuta bilmədi. Kökə adam elə hey qaçırdı. Qaçıb-qaçıb toyuğa rast gəldi. Nə dadlı görünür, səninlə balacaların qarnını doyura bilərəm. Toyuq kökə adamın arxası ilə qaçmağa başladı. Sənin aharda yaxşıca dimdiləmək olar. Səni evə, balacalar üçün aparacağım, cənab kökə adam. Mən qoca nənədən qaçmışam. İnəkdən qaçmışam. Donuzdan qaçmışam. Səndən də qaça bilərəm, balaca varlıq. Dəqiq qaça bilərəm. Məni tutmaq istəsən, sən dalımca qaç. Amma tuta bilməzsən, qalacaqsan aç. Toyuq da digərləri ilə birgə kökə adamın arxası ilə qaçmağa başladı. Amma tuta bilmədi. Kökə adam özü ilə çox fəxr edirdi. Bunlar necə də ləng tərpənirlər. Bir az da qaçandan sonra o yavaşıdı və qarşıda çay gördü. Kökə adam suda islanacağından qorxurdu. Çayın kənarında o su içən tülküyə rast gəldi. Mədəm üçün əsl tapıntıdır. Tülkü də həmçinin kökə adamın arxası ilə qaçmağa başladı. Ey, cavan oğlan, etiraz etmirsənsə, dost ola bilərik. İlk dəfə idi ki, kökə adam
belə bir söz eşidirdi. Onun üçün bu çox xoş idi. Cənab tülkü, mən etiraz etmirəm, amma bir şərtim var. Buyur, cənab kökə adam. Mənə çayı keçməyə kömək edərsən? Hə, cavan oğlan, niyə də yox? Kökə adam çox rahatlandı. Cənab kökə adam, gəl min belimə. Mən sənə çayı keçməyə kömək edərəm. Kökə adam tülkünün belinə çıxdı. Tülkü isə çay ilə digər sahilə çatar-çatmaz, kökəni havaya tullayıb, öz böyük ağzını açdı ham və kökə adam tülkünün qarnına getdi. Doğrudan da o çox dadlı imiş. Bax, bu da kökə adamın sonu.